Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanda 23 yaşlı Maxi Kazımov Mayıl Ramiq oğlu öz silahından atəş açaraq intihar edib. Hadisə Şahboz rayon Türkeş kəndindəki en saylı hərbi hissədə baş verib. Bu haqda onun qohumları məlumat verib. İntihar edən 23 yaşlı əsgər Kəngərli rayonunun Qarabağlar kəndindəndir. Qohumları bildirir ki, hadisənin təfərrüatları ilə bağlı onlar da xəbərsizdir. İntiharın səbəbi ilə bağlı biz də məlumatsızıq. Kiçik məişət problemləri olub, ancaq buna görə onun intihar edəcəyinə inanmırıq. Ədalətli istintaq tələb edirik deyə onlar bildirir. Artıq hadisə rəsmən təsdiqlənib. Azərbaycan Hərbi Prokurorluğu hadisə ilə bağlı məlumat yayıb. Məlumata görə hadisə ilə bağlı Naxçıvan Hərbi Prokurorluğunda cinayət işi açılıb. Bakıdan izam olunan xüsusi qrupun Naxçıvandakı özəl şirkət və dövlət müəssisələrində ciddi yoxlamalar apardığı bildirilir. Qrupa vergilər və maliyyə nazirliklərinin əməkdaşları daxildir. Yoxlamalar zamanı yerli hakim ailə Talbovların nəzarətində olduğu iddia olunan şirkətlərdə də milyonlarla manat vergidən yayınma, qaçaqmalçılıq və başqa pozuntuların aşkarlandığı bildirilir. Dövlət müəssisələri arasında isə ən çox maliyyə yenisinin səhiyyə orqanlarında baş verdiyi üzə çıxıb. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, müəssisə və şirkətdə çalışan əməkdaşlar bu barədə məlumat verib. Onların sözlərinə görə ən ciddi yoxlamalar Cahan Holding şirkətlər qrupunda aparılır. Şirkətin maliyyə şöbəsinin əməkdaşlarından birinin məlumatına görə artıq milyonlarla yeyinti və qaçaqmalçılıq halları aşkarlanıb. Yoxlamalar xəbərdarlıq etmədən qəfil başladı. Proses 10 gündükü gizli aparılırdı. Rəhbərlik də daxil olmaqla şirkətin bütün əməkdaşları yoxlamadan kənarlaşdırılmışdı. Şirkətin rəhbəri Vüqar Abbasov xüsusi nəzarətə götürülüb. İndi isə bizi çağırıb sorğu-sual etməyə başlayıblar. Çox ciddi pozuntular aşkarlanıb. Hələlik deyə biləcəyim odur ki, 10 milyonlarla vergidən yayınma halı. Şirkətin qaçaqmalçılıqla məşğul olduğu aşkarlanıb. Ən kiçik qaçaqmalçılıq xaricdən gətirilən siqaretlərin gömrükdən yayındırılması. Onlara aksiz markası da tətbiq olunmurdu. Bu cür pozuntular tək bizdə yox, digər özəl şirkətlərdə də aşkarlanıb deyə əməkdaşlar bildirib. Cahan Holdingin Vasif Talıbovun oğlu və birinci müavini Rıza Talıbovun nəzarətində olduğu bildirilir. Adının çəkilməsini istəməyən Naxçıvan Səhiyyə Nazirliyi əməkdaşının məlumatına görə bu sahədə də milyonlarla yeyintinin olduğu aşkarlanıb. Dedilər ki, Bakıdan yoxlama gəlib, heç kim heç yerə getməsin. Xəstəxanaların baş həkimləri, maliyyə işinə cavabdeh şəxslər bir neçə gün evlərinə də buraxılmadılar. Ölüsü olan, yas yeri düşənlərə belə icazə vermirlər. Tək səhiyyə yox, bütün dövlət müəssisələri yoxlanılır. Yoxlamalar çox ciddi şəkildə aparılır. Heç kimə güzəşt edilmir. 10 milyonlarla maliyyə yeyintiləri aşkarlanıb deyə Nazirliyin əməkdaşı bildirib. Məsələyə münasibət öyrənmək üçün Cahan Holdinglə əlaqə saxlamaq cəhdləri isə baş tutmuyub. Naxçıvan Səhiyyə Nazirliyindən isə burada ciddi yoxlamaların aparıldığı bildirilib. Azərbaycan Hava Yolları aviaşirkətinin Naxçıvan-Bakı reysi üzrə uçan təyyarəsi Bakı aeroportuna iniş edib. Təyyarənin göyərtəsində salonun hermetikliyinin pozulmasını göstərən sensorun işə düşməsi nəticəsində oksigen maskaları açılıb. Təyyarə oktyabrın 23-ü. Yerli vaxtla saat 20:01-də ştat rejimində Heydər Əliyev Beynəlxalq Hava Limanına inib. Jurnalist Aygün Muradxanlı sosial şəbəkə hesabında sözgedən təyyarədə həyəcanlı anların yaşanması barədə paylaşım edib. Dünən Naxçıvandan Bakıya gələn Azalon təyyarəsi. Sənişinlərdən biri açıqlamasında bildirib ki, havaya qalxandan az sonra salonu xəfif tüstülənmə və kabel yanığı qoxusu bürüyüb. Oksigen maskaları açılıb. Həyəcanı təsəvvür edirsiniz yəqin. Az sonra kapitan hər şeyin yolunda olduğunu bildirib. Amma bu necə hər şey yolunda olubsa, salonda havalandırma işləməyib. Sənişinlər deyir ki, istilik 40 dərəcəyə dək yüksəlib. Uşaqlar heç dözməyib. Öncə Gəncədə qəza inişi etmək istəyiblər, sonra marşrutu dəyişməmək qərarı alınıb və təyyarə birtəhər Bakıya çatdırılıb. Naxçıvan və digər daxili reyslərdə keyfiyyətsiz xidmət Azalon iş prinsipinə çevrilib. Ən köhnə təyyarələr daxili reyslərə verilir. Bu olay da göstərir ki, texniki baxış əlüstü həyata keçirilir. Bu dəfə məfti sadəcə tüstülədi. Birdən tüstü alova keçsə, Allah qorusun deyə o vurğulayıb. Naxçıvanın bəzi dağlıq bölgələrinə qar yağıb. Oktyabrın 3-cü 10 günlüyündə yağmağa başlayan qar bəzi bölgələrdə davam edib. Yağıntı nəticəsində Şahboz rayonundakı Batabat yaylağı qar örtüyünə bürünüb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.